Her arvad baxıram, paxıllığını çekerim ki, axı biz niye... Siyavuş Aslan'ın bir böyük səhvi olmuşdu. Səhvi olmuşdu, o teatrda çalışan bir aktrisayla yaxınlıq eləmişdi. Bunu da Ofelia bilmişdi. Çünkü o aktrisayla Ofelia səhniyə çıxırdı. Tərəm müqabiliydi. O qısqancılıq zəminində, qısqancılıq zəminində, bəli. Onların o məsələ şişdi, məsələ böyüdü. Onlar boşanmaq həddinə gəlib çatdılar. Və ondan sonra da Ofelia xanım tərəfindən o bağışlanmalı. O aktrisa ki Allah rəhmət eləsin, hamısı dünyasını dəyişib. Bizdə belə deyə torpaqları xəbər aparmasın. Amma gərək etməyiydi bunu. O ailəyə zərbəni gərək vurmayıydı. Bunlarda sir deyilən söz yox idi. Sir, yəni deyilən şey yox idi. Bunlar Siyavuşda, yəni hər şey aşkardaydı. Yəni o nə olurdu, o baxmırdı, burada olar demək, olmaz demək. Yəni bu ailə məsələ, o deyirdi. Yəni o da onun ürəyinin təmizliyindən gəlirdi. Deyim, Ofeliya pis baxırdı, xayır. Hər qadının arzusudur, o zaman belə bir şeylər, bu cür kürklər, dəri, libaslar əl altından satılırdı. Orada bir dənə təsəvvür gətirin ki, rubl idi də o vaxt, manat, rus manatında, rusun devri idi, 1300 rublə, manata bir mexli, bir belə dəri palto gördü Ofelia xanım. Ofelia xanım, biz qonaq evində qalırdıq, gəldi. Belə keçdi, heç bilə müraciətlə də yox ha. Mən dedi, orada bir palto görmüşəm, çox xoşuma gəlib. Bax, belə bir ailə idi. Siyavuşun üzünə baxmadan bunu dedi, getdi. Siyavuş bir saatdan sonra bir kağızda pükülü Ofelia xanımın paltonu gətirdi. Bir gündə bir müğənna qadın haqqında onun söhbəti çıxdı. Ki, güya Siyavuş indi artıq onunla yaşayır, ya neyiniyir. Mən Kübra kimi bunu görmədim. Hiç hissetmedim. Ve bir günleri nişanlı kız tamaşasını Akademik Milli Dram Teatrında məşqinə gedirdi. Mən öz o vaxt jubilim vardı, jubilimde Siyavuşu aparıram. Durmadan sual verdim ona ki, Siyavuş, bu söz söhbət niyə çıxdı? Çünkü o hadisəyə göre peşman olduğunu bir iki dəfə mənə demişdi. Dedik, eğer deseler ki, Siyavuş Kübra ilə görüşür, mən deyərəm ki, sənin maşında gedirəm də gördülər bizi. Amma inan Allaha, atamın görü haqqı. Mən o insanı, bəlkə Aqanyokda azadda, bəlkə salam verib keçib, mən elə bir şey yoxdur. Sevgi ilə o nifrətin arasında bir kiprik oynaması gibi bir şeydir. Bir göz qırpımında o sevgi nifrətə çevrilir. Bu həyatda həmişə belə olub. Həyat subut edir bunu. Ən çox sevdiyin adama da ən çox nifrət edirsən. Bax, onların arasında o sevgi o qədər güclü idi ki, və onların nifrəti də o güclü oldu. O qısqanclıqdan belə oldu. Qisas bu almaq, intiqam almaq bu qadınlarda nə qədər güclü olarmış. Kişilərdə elə deyir amma. O gördüyünüz Ofelia dəyişdi, ancaq intiqam almaq istədi. O İstəmir ki, bu xəyanətin qurbanı olsun, amma bunlar hamısı boş şeylər idi, boş-boş şeylər idi. İnsanların biri-birinə, bilirsən, bu dəqiqədə üzümə gülüb, səni elə badalaq verirlər ki, heç xəbərin də olur. Ofelia da onu bağışlamadı. İllər keçdi, Ofelianın içində bu böyüdü, böyüdü, böyüdü. Sonra da Ofelianın bütün sinir sistemini pozdu. Artıq Ofelia'da bəzi olaylar başladı. Biz bunu Siyavuşa heç cürə deyə bilmirdik. Siz necə ağlayırdı Siyavuşun ora qoyanda? Siyavuş asfaltda gerimirdi, elə bildi ki, nə bilim, havada gəzir. İnsanın belə halı olmur, belə heç kimə salam verə bilmirsən, heç kimi görmürsən. O heç kimi çox pis haldaydı o.
onu bağışlamadı. Elbette o fiili de bağışlamadı. Ama belki de başka cür yanaşaydı. O öz başına eləmədi, ona da məsləhət elədilər. Siyavuş da getdi, həkimlərlə danışdı. Eşidəndən sonraki arvadında bu hadisələr baş verib. Ona yardım eləmək istədi. O fiili orada da səhv başa düşdü onu.